Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Ermənistanda görünməmiş böhran şərtləri altında siyasi təqiblər artmaqda davam edir. Ermənistanın Helsinki Komitəsi 2023-cü il üzrə dırnaqarası Ermənistanın insan hüquqları növbədən kənar hesabat məruzəsini elan edib. Bu barədə real intervyuda danışmaq fikrimiz var. Qonağım hüquqşünas, siyasi şərhçi Orxan Amaşovdur. Orxan müəllim, xoş gördük sizi və hər halda bu hesabatla siz də tanışsınız və orada belə deyək də kateqoriyalara bölünüb, orada göstərilir ki, məsələn, siyasi təqiblər, polis zorakılığı. Mən öncə soruşmaq istəyərdim ki, hesabatın fəlsəfəsi nəyin üzərində qurulub? Təşəkkür edirəm Nəmidə xanım, çox sağ olun dəvətinizə görə. Bəli, mən bu hesabatla qısa tanış olmaq imkanım olub. O çox detallıdır. Hiss olunur ki, Ermənistanda fəaliyyət göstərən müxtəlif hüquq müdafiəçilərinin komitəyə verdiyi məlumatlar əsasında geniş ölçüdə formalaşdırılıbdır. Fəlsəfəsinə gəlincə, əgər biz onun ümumi konstruksiyasına baxsaq, ön sözdən başlayaraq, müxtəlif komponentlərə nəzər salsaq, orada birinci fikir ondan ibarətdir ki, Ermənistanda vəziyyət gərgindir və bu gərginlik Azərbaycanla münasibətlər kontekstində izah olunur. Hesab olunur ki, Azərbaycanın atdığı müəyyən növ addımlar, İstər şərti sərhəddə, orada şərti sərhəd termini təbii ki işlədilmir. Orada olan müəyyən çaxnaşmalar, eyni zamanda Azərbaycanın Laçın yolu istiqamətində atdığı addımlar Ermənistanda vəziyyəti gərginləşdiribdir. Sonra isə müxtəlif komponentlər əsasında Ermənistandakı vəziyyət təhlil olunur. Yəni, vəziyyətin kökünü Azərbaycanda axtarmaq məqamı orada var. İlk növbədə Azərbaycanla bağlı məqamlara fikir bildirmək istəyirəm. Orada qeyd olunur ki, Azərbaycanın sərhəd buraxılış məntəqəsini təsis etməsi addımı hüquqi baxımdan əsası deyil. Beynəlxalq Ədalət Məhkəməsinin önləmə tədbirlərinə istinad edilir. Beynəlxalq Ədalət Məhkəməsi təbii ki, insan hüquqları təşkilatı deyil, bu məhkəmə orqanıdır, beynəlxalq məhkəmə orqanıdır. Və həmin qərarları interpretasiya edəndə hətta hüquqşünaslar özləri də dəqiq bilmirlər ki, bu qərar hansı istiqamətdə Azərbaycanın maraqlarına uyğundur, hansı istiqamətdə Ermənistanın maraqlarına uyğundur. Amma müəyyən məsələlər müəyyən qədər dəqiqdir. Birincisi, 23 aprel tarixində bizim atdığımız addımın legitimliyi şübhə altına alınmır. Əvvəllər orada ekoprotest olanda dedilər ki, Azərbaycan əlində olan bütün resurslardan istifadə etməlidir ki, yoldakı hərəkət təmin olunsun. Azərbaycan isə deyirdi ki, biz əlimizdən gələn edirik. Biz bu önləmə tədbirinə uyğun addımları onsuz da atırıq. Oradakı ekoprotest dövlət tərəfindən həyata keçirilmir. İndi də Azərbaycandan belə bir gözlənti var Beynəlxalq Ədalət Məhkəməsi tərəfindən ki, oradakı hərəkətin təhlükəsinə zəmanət verilsin və fasiləsizlik təmin olunsun. Azərbaycan hesab edir ki, bu məntiqə uyğun o hərəkət edir. Orada 15 iyun tarixində insident oldu, təhlükəsizlik riski yarandı, hərəkət müvəqqəti dayandırıldı, amma yenidən bərpa olundu. Prinsipcə yol işləyir. Amma onlar bunu bildiyiniz kimi dırnaqarası blokada kimi təqdim edirlər. Amma əslində o müvəqqəti dayandırılmanın da təbii ki səbəbləri var. Müvəqqəti dayandırılmanın səbəbi 15 iyun tarixində təhlükəsizlik riski ilə bağlı idi. Sonra isə bilirsiniz ki, 15 iyulda Azərbaycan dövlət başçısı ilə Ermənistan baş naziri Brüsseldə görüşməzdən bir az öncə belə bir insident yaşanmışdı. Qırmızı Xaç, Beynəlxalq Qırmızı Xaç Təşkilatının emblemini öz üzərində daşıyan maşınlar vasitəsi ilə erməni sürücülər tərəfindən idarə edilən maşınlar vasitəsi ilə Qarabağa kontrabandanın göndərilməsi faktları üzə çıxmışdı. Beynəlxalq Qırmızı Xaç Təşkilatı da bunu etiraf etdi. Müəyyən qədər üzr istədi. Dedi ki, o maşınlar bizim rəsmi maşınlarımız deyil, emblem onun üzərində olubdur. Orada da izah olunmadı ki, o emblem onların üzərində nə üçün olub və bu onların nəyə görə orada dəqiq araşdırılma aparılmayıb ki, o maşınlar əgər o emblemi daşıyırsa, deməli, onlar dəqiq araşdırılmalıdır ki, oradakı olan yüklər humanitar yüklərdir. Yəni, Beynəlxalq Qırmızı Xaç Təşkilatı öz günahını etiraf etdi, amma bir növ özünü təmizə çıxartmaq üçün müəyyən qədər obfuskasiyaya getdi. Bu baxımdan... Çünki versiyalar da burada müxtəlif ola bilər də. Yəni, o emblemləri siz deyirsiniz. Yəni, o ola bilər ki, bəs düşünmürmür ki, bu həm də onun təşkilatının beynəlxalq... O emblem həmin maşınların üzərində elə belə olmayıbdır. Beynəlxalq Qırmızı Xaç Təşkilatı buna razılıq veribdir. Əgər siz öz embleminizin o maşınlar üzərində olmasına razılıq verirsinizsə, deməli, o maşınlarda daşınılan yüklərə də nəzarət etməlisiniz. İndi onlar bu yaxınlarda bəyanat verdilər, dedilər ki, humanitar yüklərin daşınmasından bağlı problem var. Biz hər iki tərəfə, həm Ermənistana, həm Azərbaycana bu istiqamətdə bizə yardım etməyə çalışırıq. Orada məsələnin mahiyyəti çox sadədir. Laçın yolu əlbəttə ki, fəaliyyət göstərir. Amma Laçın yolunun əvvəlki humanitar eksklüzivliyi artıq Azərbaycan tərəfindən qəbul olunmur. Nəyə görə
Qarabağ, hansı ki Azərbaycan ərazisidir və orada yaşayan ermənilərin humanitar ehtiyacları Ermənistandan gəlməlidir. Niyə görə Beynəlxalq Qırmızı Xaç Təşkilatının İravan ofisi bu məsələdə aktiv olmalıdır, Bakı ofisi aktiv olmalıdır. Ona görə də Şahin Müçə 15 yılda bildirdi ki, biz Bakının Ağdam vasitəsilə humanitar yüklərin daşınması təklifinə qeyd edirik, bunu başa düşürük. Amma o da çox komplementarlıq əsasında deyir. Dedi ki, Laçın yolu da bu yüklər gəlsin. Ağdam yolu da gəlsin. İndi orada əsas məntiq ondan ibarətdir ki, Laçın yolu daha çox xəstələrin, tibbi ehtiyacı olan şəxslərin Beynəlxalq Qırmızı Xaç Təşkilatı vasitəsilə transferi üçün istifadə olunmalıdır. Amma humanitar yüklər daha çox bizdən getməlidir. Məncə bunu hamı anlayır, amma bunu tam yerdə vəziyyətin dəyişməsi üçün təbii ki, müəyyən addımlara da ehtiyac olacaq. Burada məsələnin mahiyyəti bundan ibarət. Yəni orada Laçın yolu fəaliyyət göstərir. Beynəlxalq Qırmızı Xaç Təşkilatı vasitəsilə xəstələr, yəni tibbi ehtiyacı olan şəxslər gedib gəlirlər. Təbii ki, risk var, müəyyən məqamlarda məhdudlaşma addımları atılır. Bu məsələnin bu tərəfi. İndi isə biz gəlirik Ermənistanla bağlı olan komponentə. Orada müxtəlif elementlər var. Var məhkəmə sistemi ilə bağlı məsələlər, var məhkəmə sistemi ilə bağlı olan və xüsusi olaraq vəkillərin fəaliyyəti ilə bağlı olan məqamlar var, siyasi təqiblər. Var polis zorakılığı. Polis zorakılığı bunlar da qeyd olunub burada. Bəli. Və bayaq da qeyd etdiyim kimi bütün bu məsələlər Azərbaycanla gərginləşən münasibətlər kontekstində izah olunur. Nikol Paşinyan 2018-ci ildə hakimiyyətə gəldikdən sonra sözsüz ki, ölkəsində müəyyən islahatlar aparır. Bu islahatlar çox ağrılıdır. Məhkəmə sistemindəki islahatlar uğursuzdur böyük ölçüdə. Çünki o məhkəmə sistemində o müəyyən növ hakimlər var ki, köhnə rejimdən, Sarkisyan Kaçaryan rejimindən qalıblar. Onlar bəzən islahatlara mane olurlar. Məsəl üçün, indi böyük bir sual ortaya çıxır ki, indi əgər Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi olsa, bu müqavilə, təbii ki, qarşılıq şəkildə ərazi bütövlüyünün tanınması onun əsas fundamenti olacaq. Bu sonra parlamentdə ratifikasiya olunmalıdır, Ermənistan parlamentində. Ratifikasiyadan qabaqsa Konstitusiya Məhkəməsi həmin beynəlxalq müqavilənin Ermənistanın tərəfdar çıxdığı beynəlxalq müqavilələrə, digər beynəlxalq müqavilələrə uyğun olub-olmaması, eləcə də Ermənistan Konstitusiyasına uyğun olub-olmaması məsələsinə baxmalıdır. Burada sual ortaya çıxır. Axı, biz bilirik, Ermənistan Konstitusiyasının preambulasında müstəqillik haqqında olan akta istinad var. Həmin deklarasiyada isə Miatsun fəlsəfəsi öz əksini tapıbdır. Konstitusiya Məhkəməsi, haradakı hakimlər Paşinyanı bir o qədər də sevmirlər. Onlar deyə bilərlərmi ki, bu beynəlxalq müqavilə Ermənistan konstitusiyasına uyğun deyil. Ona görə də Konstitusiya Məhkəməsi öz razılığını verməyə bilər və parlament ratifikasiyaya getməyə bilər. Bax, sual olun. Və bu da bu fikir ayrılıqları təbii ki. Bəli, fikir ayrılıqları yaranır. Deməli, dəyişikliklər bu cür problemlər yaradır. Mən hesab edirəm ki, bu məsələni Ermənistan həll edə biləcək və böyük problem olmayacaq. Əsas məsələ odur ki, biz həmin o beynəlxalq öhdəliyi Ermənistandan ala bilək. Orada digər məqamlar da var. Orada sual olunur. Tutalım ki, deyək ki, intizam icraatı əsasında hakimlərin fəaliyyətinə xitam verilməsi. Təbii ki, həmin deməli, hesabat çox detallıdır. Hər bir kazusa ayrı-ayrılıqda baxmaq lazımdır. Amma mən onun ümumi fəlsəfəsini bu cür başa düşürəm. Siyasi təqiblərlə bağlı hissəyə də bu aiddir. Ölkədə müəyyən dəyişikliklər həyata keçirilir. Bu dəyişikliklər köhnə rejimə yaxın olan qüvvələr tərəfindən qəbul olunmur. Və bu hesabatda belə bir məntiq var. Köhnə rejimə, məsəl üçün keçmiş təhsil naziri, müdafiə nazirinə münasibətdə atılan məhkəmə sistemində olan bəzi addımlar siyasi təqib kimi qiymətləndirilir. Məsəl üçün orada, əgər yanılmıramsa, çünki hesabatı çox dərindən izləmək, araşdırma imkanım olmayıb. Mətə dediyim kimi, kateqoriyalar genişdir orada. Bəli, Seyran Ahanyana qarşı orada məsəl üçün bir məsələ var, o Xaçaturov kazusu var. Orada göstərilir ki, Seyran Ahanyan 14 il bundan qabaq dövlət mülkiyyətinin özəlləşdirilməsinə bağlanmış bir addım atıb, sonra həmin mülk digər bir şəxsə satılıb, sonra isə o girov qoyulub və burada çirkli pulların yuyulması məsələsində bağlı məsələ müzakirə olunur. Prinsip etibarilə çox hüquqi bir addım kimi görsənir Ermənistan məhkəmə sistemi çərçivəsində baxsa. Lakin bu siyasi təqib kimi qiymətləndirilir. Çünki Seyran Ahanyanın siyasi kimliyi var Paşinyana qarşıdır. Yəni belə bir təsəvvür yaradılır ki, Nikol Paşinyan öz siyasi rəqiblərini zərərsizləşdirir, onlara qarşı siyasi təqib tətbiq edir və bununla da məhkəmə sistemini təsir edir. Yəni bir növ Ermənistanla bağlı formalaşmış olan bax bu ümumi təsəvvür bir növ təsdiqlənir. Yəni ona deyirlər icra hakimiyyətinin təmərküzləşməsi. Çünki Nikol Paşinyan prinsipcə parlamentar sistemə keçibdir. Amma o prezident qədər səlahiyyətlidir və hər şey baş nazir ofisində cəmləşdirilibdir. Və kənardan prezidentli sistemdən parlamentar sistemə keçid liberallıq əlaməti kimi görünsə də əslində Nikol Paşinyan bir çox məqamlarda
hakimiyyəti öz əlində konsolidasiya edən bir qüvvəyə çevrilibdir. Düzdür, Türkiyədə Türkiyə prezidentinin inaqurasiya mərasimində o ikinci sırada əyləşmişdi və bunu onunla əsaslandırdılar ki, dövlət başçısı deyil, hökumət başçısıdır. Amma o bir çox məqamlarda dövlət başçısı kimi davranır, çünki həm də Ali Başkomandandır. Bu çox maraqlı bir situasiyadır. Baş nazir hökumət başçısı, dövlət başçısı deyil. Bütün ölkələrdə belədir. Ermənistanda isə hökumət başçısı bir növ dövlət başçısı statusundadır bir çox məqamlarda. Və bunun da təsiri ondan ibarətdir ki, məhkəmə sisteminin icra hakimiyyəti təsir edir. Həm hakimlərin fəaliyyətdən uzaqlaşdırılması, həm siyasi demonstrasiyalar vaxtı onun təşkilatçılarına qarşı tətbiq edilən təzyiq və s. fonunda. Hesabat bunu demək istəyir ki, Paşinyan öz hakimiyyətindən sui-istifadə edir, Ermənistanda vəziyyət ağırdır. Burada obyektiv məqamlar çoxdur. Orxan Məmin, sizcə bu hesabatda obyektivlik nə dərəcədə qorunub və bunu hansı hissələrdə biz daha çox deyə bilərik? Və eyni zamanda da Azərbaycanla bağlı məsələlərə də mən bir daha istəyərdim ki, onu şərh eləyəsiniz. Mən hesab edirəm ki, məhkəmə sistemiyle bağlı söylənilər həqiqətə uyğundur. Doğrudan da məhkəmə islahatı uğursuzdur Ermənistanda. Nikol Paşinyan burada çox böyük çətinliklərlə üzrə qalıb, administrativ resurslardan istifadə edir. Bu demokratik yol deyil. Amma belə görünür ki, mövcud şərtlər daxilində qaçılmazdır. Çünki siyasi məqsəd var, ölkəni təmizləmək lazımdır. Keçmiş rejimin qalıqlarından təmizləmək lazımdır. Təbii ki, bunu hüquq əsasında etmək lazımdır. Amma bəzən sizin islahatlarınıza münasibətə olan reaksioner münasibət o qədər şiddətlidir ki, hüquqla siyasi praktika bir-biri ilə qarışır. Məlum olmur ki, bu addım atlanda norma pozulub, yoxsa yox. Amma mən hesab edirəm ki, məhkəmə sisteminə bağlı deyilənlər həqiqətə uyğundur. Polis zorakılığı ilə bağlı deyilənlər də uyğundur. Amma siyasi təqiblər məsələsində mənim skepsizim var. Bəli, siyasi təqib metodologiyası Paşinyan hakimiyyətində var, amma Sera Nahanyan və digər kazusları bir növ siyasi təqib forması kimi təqdim etmək mənə elə gəlir ki, məsələnin dərinliyinə varmamaqdan qaynaqlanır. Azərbaycanla bağlı məqamlara gəlincə, orada mənim razılaşmadığım məqamlar çoxdur. Beynəlxalq Ədalət Məhkəməsinin Laçın yolu ilə bağlı qəbul etdiyi önləmə qərarının tövsifi məni qane etmir. Çünki həmin qərarların ümumi məntiqində bizim 23 aprel tarixində attığımız addım, yəni səhər buraxılış məntiqəsini təsis etməmiz qeyri-qanuni addım kimi qəbul olunmur. Sadəcə olaraq Azərbaycandan bir gözlənti var ki, oradakı iki tərəfli hərəkətin təhlükəsizliyinə zəmanət və fasiləsizliyin təminatı. İndi biz baxaq, 10 noyabr bəyanatında nə qeyd olunubdur? 10 noyabr bəyanatının o vaxt 6-cı maddəsində qeyd olunub ki, Azərbaycan öz üzərinə öhdəlik götürür ki, Laçın orada dəhliz termini işlənir. Çünki 2020-ci ildə bu qəbul olunubdur, yəni sənəd qəbul olunubdur, imzalanıbdır. Hər iki istiqamətdə insanların, şəxslərin, yüklərin və nəqliyyat vasitələrinin hərəkətinə tərkəsli zəmanətinin verilməsi. Və bu da səbət bundan gedir. Orada ki, fasiləsizlik sözü də qeyd olunmayıbdır. Fasiləsizlik, daha doğrusu bu maniyyəsizlik məsələsi 9-cu maddədə var. Zəngəzur koridoru. Terminöz işlənməsə də, yəni Azərbaycan əsas səsi ilə Naxçıvanı birləşdirən xət boyu iki tərəfli hərəkətin maniyyəsizliyi orada qeyd olunur. Laçın yolunda bu yoxdur. Orada məntiq nədən ibarətdir? Mümkün qədər o hərəkət fasiləsiz olmalıdır. Azərbaycan bunu qəbul edir. Amma fasiləsizlik limitsiz deyil. Və o vaxt Azərbaycana deyirdilər ki, 10 noyabr bəyannaməsində, xüsusilə də bunu Rusiya qeyd edirdi ki, Laçın buraxış məntəqəsi məsələsi yoxdur. Bu 10 noyabr məntəqəsində göstərilməyibdir. Təhlükəsizliyi təmin edir Rusiya, təhlükəsizliyə zəmanət verir Azərbaycan. Azərbaycanın işi yalnız zəmanət verməkdir ki, bu hərəkət təhlükəsiz olsun, amma məsələlərə qarışmalı deyil. Biz orada məsələni gündəmə gətirdik. Dedik ki, baxın, birinci olaraq bu yolun bir rejimi var yoxsa yox? Dedilər, prinsipçə var. Biz dedik, bunun humanitar rejimi var. Bizə dedilər ki, 6-cı maddə humanitar rejim sözü yoxdur. Biz oradakı olan qanun pozuntularını üzə çıxartdıq. Göstərdik ki, bu yolla silah daşınır. Bəli, bu faktlar hamısı üzə çıxdı. Dəfələrlə dedik, orada faktlar toplandı. Sonra dedik, yaxşı, bu yolun bir rejimi var, var. Humanitar rejimdir, siz əmin deyirsiniz. Bəs onda bu hadisələr, bu qanun pozuntuları, bizim tərəfimizdə qanun pozuntusu hesab edilən bu silah daşınmaları sizcə Laçın yolunun rejimi ilə uyğundur yoxsa yox? Dedilər, uyğun deyil. Bəs biz dedik ki, bəs onda necə dəyişək bunu? Dedilər, dəqiq cavab vermədilər, Rusiya tərəfi təklif etdi ki, gəlin bizə müəyyən alətlər verin, biz onları yoxlayaq. Biz də təbii ki, Rusiyaya inanmıraq.
Artık mesele kritikleşti. Biz orada olan o müəyyən o strateji yüksəklikləri də, yüksəkliklər üzərində də nəzarətimizi bərpa etdik və 23 aprel tarixində addımımızı atdıq. Sərhəd buraxış məntəqəsini təsis etdik. Amma biz sonda nəyi gördük? Vətəndaşların çox normal formada yəni istifadə eləmələri. Onların dırnaqarası blokadası isə bugün də yenə də onu dünyaya hayqırılır. Amma ortada öyle bir şey yoxdur. Biz anlamalıyıq ki, indiki vəziyyət niyə görə yaranıbdır? 23 aprel tarixi çox önəmli mərhələdir. Təsis etdikdən sonra etiraz oldu bizə, amma prinsipcə bizlə razılaşdılar. Sonra da 14 mayda görüş oldu Brüsseldə, ondan qabaq Vaşinqtonda. Bizim yerdə atdığımız addım sülh prosesində dinamika verdi. Və sonra biz nə müşahidə etdik? 23 aprel tarixindən sonra yol tam rejimi ilə işləyirdi. Qarabağda yaşayan ermənilər həmin yoldan istifadə edirdilər. Kifayət qədər xoş münasibət formalaşmışdı bizim sərhədçilərlə, ermənilər arasında. Hər şey çox qanuni, sivil, yüksək səviyyədə həyata keçirilirdi. Və belə də davam etməliydi. Çünki Azərbaycan istəyir ermənilər oradan mütəmadi şəkildə istifadə etsinlər. Çünki bizim konseptual yanaşmamıza uyğundur. Biz istəyirik ki, onlar... Biz həm də reintegrasiya məsələsini biz gündəmə gətirdik. Sərhəd buraxış məntəqəsindən keçdikcə, Azərbaycanlı sərhədçilərlə ünsiyyətdə olduqca, bu bir növ onlar tərəfindən Azərbaycanın yurisdiksiyasının tanınması və bizim reintegrasiya ilə bağlı olan amalımıza xidmət edir. Sonra nə baş verdi? Sonra 15 yılında insident oldu, deməli, bayraq qaldırma mərasimində. Ondan sonra biz təhlükəsli riski olduğuna görə hərəkətin müvəqqəti dayandırdıq. Amma yenə də tibbi ehtiyacı olan şəxslər Beynəlxalq Qırmızı Xaç Təşkilatı vasitəsilə oradan gəlib keçirdi. Mən onu da vurgulamaq istəyirəm. Yol uzun müddət tam rejimi ilə işləyib. İndi də fəaliyyət göstərir. Və heç bir zaman, hətta hərəkət müvəqqəti dayandırıldığı anlarda belə Beynəlxalq Qırmızı Xaç Təşkilatı vasitəsilə tibbi ehtiyacı olan şəxslərin daşınması, oradan keçməsinə mane olmayıbdır. İndi təbii ki, biz öz istəyimizə nail oluruq. Lazımdır ki, humanitar yüklər də adamdan geçsin və mən hesab edirəm ki, oradakı olan o hadisələr fonunda bu hadisə tezliklə baş verəcək və sentyabrda bizim dövlət başçısı Ermənistan baş naziri ilə görüşəndə artıq yeni agenda olacaq. Doğru. Orxan müəllim, son olaraq mən soruşmaq istəyirəm. Təbii ki, hesabatda biz onu tam belə oxumasaq da, amma müəyyən məqamlar var ki, onlarla artıq tanışıq. Sizcə bu formada növbəti hesabat olacaqmı? Bu hesabat... Və orada sizcə yenə də belə müəyyən o obyektivli, yəni pozulacaq? Mənə elə gəlir ki, bu tip hesabatlarda tam obyektivli gözləmək olmaz. Onlar yaxşı məlumat mənbəyidir. Onlar bizə bildirir vəziyyət bəzi insanların düşüncəsinə görə necədir. Və biz özümüzü məlumatlandırırıq. Ermənistan da bağlı bizə bir çox həqiqətləridir. Obyektiv tərəfləri var, amma tam obyektiv bir sənəd kimi heç bir halda qəbul oluna bilməz. Orxan müəllim, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Belə xatırladım ki, Real İntervyuda qonağım hüquqşünas, siyasi şərhçi Orxan Amaşov idi. Yenidən görüşmək ümidi ilə. Hələlik.